Tehran'da keçirilən Astana üçlüyünün sammiti dünyanın diqqət mərkəzindədir. Sammitdə maraqlı açıqlamalar, münasibətlərin aydınlaşdırılması, o cümlədən də kurioz hadisələr yaşanıb. Həmin hadisələrdən biri də Rusiya və Türkiyə prezidentlərinin ikili görüşündə yaşanıb. Belə ki, görüş zamanı Vladimir Putin Erdoğan'a deyib ki, bu yaxınlarda Xəzər sammiti çərçivəsində Azərbaycan prezidenti ilə görüşüb. Və sonra da sosial medianın Azərbaycan segmentində dərhal müzakirələrə, tənqidlərə səbəb olan bu sözləri söyləyib. Sizə İlham Əliyevdən böyük salam gətirmişəm. Görəsən Putin bu sözləri niyə söyləyib? İki qardaşın birindən digərinə salamı bir Rus prezidenti niyə gətirməlidir? Bu ifadələrlə Putin nə demək istəyir? Azərbaycan mənimlədir, mənim yanımdadır mesajını vermək istəyir. Bu barədə sosial mediada məhz bu suallar istiqamətində şərhlər və müzakirələr, hətta mübahisələr gedir. Təhlükəsizlik eksperti İlham İsmail isə özünün Facebook-dakı hesabında bunu Putinin təxribatı adlandırıbsa, Tehranda Türkiyə prezidenti Erdoğanla görüş zamanı Rusiya prezidenti Putin açıq təxribata əl atıb. Putin bu yaxınlarda Xəzər sammiti çərçivəsində Azərbaycan prezidenti ilə görüşdüyünü xatırladı və Türkiyə prezidentinə sizə ondan böyük salam var deyib. Putin bununla görəsən nə demək istəyib? Azərbaycan prezidenti Rusiyaya Türkiyədən daha yaxındır mı? Türkiyədən çox Rusiya ilə mi problemlərimizi görüşürük? Bu keçməyən təxribatdır. Bunu həm Türkiyənin, həm də Azərbaycanın sıravi vətəndaşlarından tutmuş dövlət başçılarına qədər hamı bilir ki, Türkiyə bizim üçün ən yaxın qardaş ölkədir. Rusiya isə Rusiya bütün bəlalarımızın başında gəlir. Putin'in bu təxribatı da indiyə dək bizə qarşı yönəlmiş Rusiya təxribatlarının bir tərkib hissəsidir. Göründüyü kimi İlham İsmail məsələyə çox kəskin reaksiya verib.